Su çərşəbəsi Novruz bayramının ilk çərşəbəsidir. Bu çərşəbənin yalançı əzəl çərşəbə sular Novruzu da adlandırılır. Su çərşəbəsində su və su mənbələri təmizləndir, abadlıq işləri görülür. Su ilə bağlı müxtəlif şənliklər keçirirlər. Hələ gün doğmamış, şamlı su üstünə gedir, əl üzünü yığır, bir-birini üzmək su çiləyir. Su ilə bağlı alqışlar. Su qədər ömrün olsun. Su kimi dolu olasan. Su kimi patı çıxasan. Su qədər əziz olasan. Su ilə bağlı inanclar. Su çikindir, yol böyüyür. Odur su ilə söndürmək günahdır. Su üçün adamı ilan vurmaz. Qaynar suyu yeyə hükmət olmaz. Su üçün adamı qəfil vurmazlar. Yoxda su dönür aydınlardır. Mübarək olsun, Noruz bayramınız mübarək olsun, mübarək olsun, mübarək olsun, əziz bayramınız mübarək olsun. Sələni düzülüb indi yan yana, xoş ətir yayılır bu şirin cana. Bayramınız mübarək olsun, mübarək olsun, mübarək olsun, əziz bayramınız.